Salam dostlar, bugün Excel'de növbəti dərsimizə başlayacaq. Növbəti dərsimizdə biz data tabi ilə məşğul olacaq. Bundan ötürü Excel proqramında əvvəlcədən hazırladığımız bir sənədi açaq və onun üzərində işə başlayaq. Sənədimiz hal-hazırda açılıb və burada data tabını seçirik. Data tabında hansı əməliyyatlar yerinə yetirmək mümkündür? Burada var Get External Data qrupu, Connections qrupu, Sort and Filter qrupu, Data Tools qrupu və Outline qrupu. İlk qrup Get External Data olduğuna görə məhz birinci həmin qrupa fikir verəcəyik. Bu qrupda var From Access. Bu qrupun məqsədi mövcud mənbələrdən informasiyanın alınması, Excel-ə gətirilməsi. Məsələn, mən Access proqramından müəyyən bir cədvəli Excel-ə gətirəcəm. Bundan ötürü ilk öncə Documents kataloguna keçək. Documents kataloqunda burada günəl ACC DB adlı bir verilənlər bazamız var. Ona çap və burada tələbə adında bir cədvəlimiz var. Həmin cədvəl seçib OK düyməsinə basırıq. Və burada belə bir import data adında pəncərə açılır. Deməli, necə görünməyini istəyirik işçi kitabımızda? Elə cədvəl kimi görünsün. Çünki table seçilir, elə table-da qalsın. Where do you want to put the data? Hara qoymaq istəyirik? Existing worksheet seçiriksə də, əgər mövcud işçi vərəqi, yəni hal-hazırda açdığım sheet 5 işçi vərəqinə, yaxud da ki, new worksheet basmaqla yeni işçi vərəqi qoya bilərik. İndi OK düyməsinə basırıq və çox balaca bir cədvəlin bura gəldiyini görürük. Cəmi 3 dənə yazısı var. Əli Vəliyev, Vəli Quliyev, Quliyev, Əliyev. Bundan sonraki əmrlərə baxanda, hal-hazırki cədvəlimizdə From Web, bu web səhifələrdən verilənlərin götürülməsi üçün, From Text mətin fayllardan verilənlərin götürülməsi üçün, From Other Source, digər mənbələrdən verilənlərin götürülməsi üçün nəzərdə tutulur. Existing Connection nədən ötürüdür? Deməli, burada biz gördüyünüz kimi, basan kimi mövcud əlaqə olaraq Günel adlı verilənlər bazası görünmüş oldu. Əlbəttə, digər verilənlər bazaları da var. Hansı ki, məsələn, list verilənlər bazasından biz əvvəlcə işləmişik, ona görə onun da adı burada qeyd olunmuş oldu. Və buradan əlaqələri genişləndirə bilərik. Məsələn, günəl verilənlər bazasını açmaqla oradan yeni bir cədvəli bura gətirmiş ola bilərik. Amma bunu yerinə yetirməyəcəm. Burada Connections qrupuna baxın. Connections qrupunda Connections əmri var. Onu basdıqda əlaqənin hansı olduğu görünür. Və bir də Refresh All var. Refresh All hal-hazırda heç bir şey yaramayacaq. Nə zaman işə yarayacaq? Əgər biz Documents kataloqunu açıb, Günel adlı verilənlər bazamızda bir acı dəyişdiyi dəsi olsa, məsələn, tələbə cədvəlini açıram və bura yeni yazı daxil edək. Məsələn, olsun, Turan, Əhməd olsun. Əhmədov. Beləliklə, yeni bir yazı əlavə elədik və verilənlər bazamızı yadda saxlayıb Excel proqramını açıram. Excel-də həminki faylımızı açıram. Gördüyünüz kimi, burada cəmi 3 yazı qalıb. Yəni, 4-cü yazı burada yoxdur. Nəyə görə? Çünki yeniləmə aparılır. Refresh bastıqdan sonra deməli verilənlər bazasına əlaqə qurula biləcəkdirmi? Qurulacaq sözsüz ki və nəticə itibarilə Turan Əhmədov yazısı da gəlib bura düşmüş oldu. Yəni, refresh all mövcud əlaqədə dəyişdirilmiş informasiyaları gətirilib bura çatdırılması üçün istifadə olunur. Bu informasiyalardan sonra Sort and Filter qrupuna keçə bilərik. Əvvəlcədən yaratdığım bir cədvəl var. Həmin cədvəldən istifadə edəcəm. Cədvəli seçirəm. Sort əmrindən ilk öncə istifadə edəcəyik. Sort əmri birinci növbədə onu deyim ki, burada Sort əmrini basdıqda bir pəncərə açır. Bir də var A to Z Sort Smallest to Largest
kiçikdən böyüyə çıxın. Bir də Z to A, sort largest to small. Bunu bastıqda sadəcə olaraq ancaq rəqəmlər, yəni birinci sütunda əməliyyat yerinə yetirilmiş olur. Diqqət edin, 1-dən 6-ya qədər ədədlər düzülübdür. Z to A seçdikdə 6-dan 1-ə qədər düzülür. Yəni bu ancaq bir sütuna tətbiq olunan bir əməliyyatdır. Amma sort düyməsini basanda açılan pəncərədən istifadə etməklə istədiyimiz sütundan iş görə bilərik. Məsələn, ümumi bal sütununu buradan seçəm. Sort by, ümumi bal. Sort on values. Order small to largest, yox, largest to small, böyükdən kiçiyə düzəcək. Burada səviyyə də əlavə edəmək olar. İlk öncə baxıq. Gördüyünüz kimi, ən böyük bal toplayandan ən kiçik bal toplayana doğru düzdür. Və əsas məsələlərdən biri odur ki, iki nəfərin burada balı üst-üstə düşürdü. Yəni, bu nəfərlərdən biri Bahar Quliyevanın xarici dil balı, Aygün Məmmədovanın xarici dil balından böyükdür. Məsələn, mən ikinci səviyyəni verə bilərəm. Deməli, at level ikinci səviyyədə xarici dil balını böyükdən kiçiyə doğru düzürəm. Və beləliklə, burada Aygün Məmmədovanın Bahar Quliyevanın yazısı yer dəyişmiş olur. Beləliklə, sort əmrini çeşidləmə apardığının şahidi oldu. Növbəti əmr filter əmridir. Filter əmri nə üçün izahdır? Adından məlum olduğu kimi bu süzgəc əməliyyatının yerini yetirir. Biz əgər filter əməliyyatının yerini yetirmək istəyirsə də filter düyməsini basırıq və bu zaman adların böyründə xüsusi aşağı açılan siyahların olduğunu görür və bu siyahlar bizə nəyə imkan verir? Müxtəlif cür filtrlər tətbiq etmək. Düzdür, burada da sort əmrlər gəlir. Sort smalls to largest, sort largest to smalls, sort by color, hətta rəngi görə çeşidləmək də mümkündür. Bir də burada var search hissəsi. Buradan axtarış verə bilərik. Məsələn, 92 bal olanı seçdi. Və bir də var aşağıda select all, hamısı hal-hazırda görsənən vəziyyətdədir. Biz hansıların qarşısından işarəni götürəsə olsaq, həmin ballar görünməyəcək. Baxın, filtr bu cür tətbiq olunmuş olur. Amma digər bir imkan da var, number filters. Burada müxtəlif seçimlər var. Məsələn, greater than 75 verməklə 75 baldan yuxarı olanları saxlaya bilərik. Yaxud da greater than yox, verə bilərik. Is greater than or equal to, less than. Less than verəndə isə kiçikləri, məsələn 80 baldan kiçikləri saxlaya bilərik. Gördüyünüz kimi 80 baldan kiçiklər saxlanır. Clear əmri isə filtrin ləğv edir. İndi mən yenidən 80 baldan kiçiklərin saxlanılması üçün filtrimizdə number filters tətbiq edəcəm. Less than 80. Bundan sonra ta ki ballarda düzəliş edirəm. Məsələn, Musa Tağıyevin balında xarici dili 19-a qaldırıram. İnformatikanı da 24-ə. Beləliklə, balı 83 bal oldu, yəni 80 balı keçdi. Amma filtrimizə onun daxil olmadı. Reapply məhz bundan ötürüdür. Reapply bastıqdan sonra artıq balı 80-i keçmiş digər şəxsində göstəricisi burada əks olunur. Bundan sonra isə filtri ləğv edə bilərik. Clear filter bastım, ləğv olun. Dostlar, növbəti qrupumuz burada Data Tools qrupudur. Burada Text to Columns əmri var. Çox maraqlı bir əmrdir. Məsələn, mən bura bir neçə ad yazacağım. Məsələn, Mirzə, Ələkbər, Sabir, sonra Molla, Pəna, Vagir. Təsəvvür edin ki, belə yazılardan yüzlərlə yazmışam. Və birdən deyirlər ki, bunları ayrı-ayrı sütuna yazmaq lazımdır. Text to columns bu zaman bizim köməyimizə çatır. Seçilik sütunları text to columns əmrini aktivləşdirir. Next düyməsini basırıq və burada space seçəm, çünki arada boşluqlarla bölünüb, boşluqlara görə bölsün. Və finish basdıqda görürük ki, artıq hər bir yazı ayrıca bir, hər bir söz ayrıca bir sütuna keçmiş olur. Beləliklə,
mətnin sütunlara bölünməsinin rahat şəkildə həyata keçirmək olur. Sonra var remove duplicates. Bundan ötürü bir vərəqdə yer ayırmışam. Deməli, sheet 3-də A1-dən A13-ə qədər olan diapazonu seçirəm. Gördüyünüz kimi burada alma, armut, heyvanlar, təzən alma, nar, limon. Meyvələrin adı ama bəzi hallarda təkrarlamalar var. Remove duplicates bu təkrarlamaları aradan qaldırır və unikal olan yazıları saxlayır. Gördüyünüz kimi burada 13 dənə yazıdan cəmi 6-sı qaldı, çünki 7 dənə yazı təkrar edilir. Beləliklə, biz seçim nəticəsində fərqli olan yazıları ortaya çıxartmış olduq. Sən bunu nədən istifadə etmək olar? Böyük bir verilənlər bazasından insanların adlarının, müxtəlif adların siyahısını çıxartmaq üçün istifadə eləmək olar. Belə ilə müəyyənləşdirmək olar ki, məsələn, bu müəssisədə hansı adda işçilər mövcuddur. Yəni, eyni addan 2 dənə, 3 dənə olanda onları, hətta 10 dənə dolası olsa, remove duplicates onları ləğv edəcək. Növbəti seçimiz data validation. Data validation çox maraqlı bir seçimdir və verilənlərlə işləmək üçün demək olar ki, əvəz edilməzdir. Bildiyiniz kimi, informatika və xarici dil üzrə bal limiti var magistratura qəbulda. Ən aşağısı 0 bal, ən yuxarı isə 25 bal toplamaq mümkündür. Və bu cədvəldə isə onlara fərq qoyulmur. Məsələn, Musa Tağıyevdə mənfi 1 bal yazıram, ta ki, Bahar Quliyevada da 29 bal yazılan, yəni mümkün olmayan ballar yazılan. Bu yol verilməzdir. Bəs Excel buna yol verir axı. Bu yolu verilməz deyə yol verməməkdən ötürü məhz data validation əmrindən istifadə edirəm. Bu əmr vasitəsilə biz əvvəlcə settings tabında icazələri müəyyənləşdiririk. Rule number, yəni tam ədəddən istifadə between 0 25 minimum və maksimum qiymətləri yazılır. Sonra həmin sahiyyə gələn istifadəçinin, yəni kursoru həmin yerə yerləşdirənin məlumatı olsun deyə bir dənə bildiriş yazırıq. Bildiriş. Onun ardınca da məlumat yazacaq. Bu sahəyə 0-25 bal diapazonunda qiymət yazmaq olar. Qalan bir şey də olmaz. Və burada error alert var. Bu isə xəbərdarlıq mesajıdır. Bu nədən ötürdü? Əgər səhv qiymət yazsa, hansı əməliyyat yerinə yetirilsin? Stop dayandırılsın əməliyyat. Title başlıq veririk. Xəbərdarlıq. Error message-də də yazım, yanlış qiymət yazmışsınız. OK basırıq. Hal-hazırda heç bir problem görünmür. Baxmayaraq ki, problem var. Çünki filtri tətbiq etməmişdən qabaq biz bu problemləri qoymuşuq. Filtr deyəndə daha doğrusu icazəni, məhdudiyyəti tətbiq etməmişdən qabaq bu olubdur. O zaman sahəni seçək. Və burada var Circle Invalid Data, yanlış olan verilənləri işarələr. Baxdığınız kimi 29 və mənfi 1 yanlışlardır. İstədiyimiz var Clear Validation Circles silməklə məhdudiyyat çevrələrini silmiş oluruq. Və burada qiymətləri dəyişirəm. 29-u qaytarıb 19 edirəm. Və burada mənfi 1-də 24 edirəm. Balları əvvəlki vəziyyətə qayıtlandı. İndi yenidən məhdudiyyət tətbiq etmək istəyirəm. Məhdudiyyəti pozmaq istəyirəm. Əli və Əliyevin xarici dil balını 28 yazıram. Halbuki burada yazıb ki, bu sayə 0-25 diapazonunda qiymət yazmaq olar. Və təsdiq edirəm. Xəbərdarlıq pəncərəsi gəldi, yanlış qiymət yazmışsınız. Retry bassaq da heç bir xeyri olmayacaq. Cancel basmalıyıq, əvvəlki vəziyyət bərpa olunsun. Növbəti seçim Consolidate-dir. Bu cədvəlləri birləşdirmək üçün istifadə olunan bir seçimdir. Sheet 4-da 3 dənə cədvəlimiz var. Cədvəlləri birləşdirməklə biz həm
qiymətləri cəmləmiş ola bilərik, ədədi ortaya baxa bilərik, maksimum minimuma baxa bilərik. Tutaq ki, 3 dənə məhsulun 3 fəsildə, 1-ci, 2-ci və 3-cü aylar üzrə, yaxud da ki, müxtəlif illərdə eyni aylar üzrə miqdarı göstərilib. Bu, məsələn, 1000 tonlarla da ola bilər, sentinerlərlə də ola bilər. Bu, əsas məsələ deyil. Əsas məsələmiz bu cədvəl üzərində aparacağımız əməliyyatdır. İlk öncə bir xana seçirik. Sağ konsolda da təmrini istifadə edin. Burada cəmləmə funksiyası aktivdir. Biz average seçək, orta qiymət. Referans istinadlardır. İstinad olaraq cədvəlləri götürəcəyik. Əvvəlcə birinci cədvəli seçirəm. Və add düyməsini basırıq. Qoy istinadlar siyahısına düşsün. Sonra ikinci cədvəli seçirik. Add düyməsini basırıq. O da istinadlar siyahısına düşür. Sonra üçüncü cədvəli seçirik. Və add düyməsini basmaqla onu da istinadlar siyahısına salmış oldu. Deməli, beləliklə biz nə edəcəyik? Yuxarı sütun və sol, yuxarı sətir və sol sütunu başlıqlar olaraq qeyd edəcəyik və OK düyməsini basdıqdan sonra 1-ci, 2-ci, 3-cü ay üzrə X, Y, Z məhsullarında orta qiymətlərin, orta miqdarların nə qədər olduğunu görürük. Bundan sonraki seçim isə votif analizdir. Votif analiz çox maraqlı bir seçimdir. Bu, müəyyən mənada bizim işimizi rahatlaşdırır. Zaten Excel proqramında hesablamalara diqqət etmişsinizsə də, istənilən bir mərhələdə işimizi rahatlaşdırmaq üçündür. Amma burada votif analizdə xüsusi seçimlər var ki, məsələn, senari menedjeri var, ondan sonra goal, yəni nəticəyə görə ədədin tapılması kimi imkan var və data table imkanı var ki, verilənlər cədvəli bu böyük analiz işlərini çox qısa müddətdə aparmaq imkan verir. Məlumat verməkdənsə də bunu sizə göstərək, senari menedjeri əvvəlcə göstərəcəm. Sheet 2, ikinci vərəqdə bu əməliyyatı yerinə yetirir. Tutaq ki, biz belə bir iş görmək istəyirik. Müəyyən bir qiymətdə olan məhsul götürürük. Onun miqdarını götürəcəyik və burada güzəşt üçün funksiya tətbiq edəndən sonra məbləğin hesablanmasına keçəcəyik. Əvvəlcə güzəşti necə hesablandığını təyin edək. Güzəşti belə götürək. Əgər həmin məhsuldan miqdar 5 dənədən yuxarı olarsa, o zaman nə edək? Əgər 5 dənə yuxarı olarsa da, 10%, 10 dənə yuxarı olsa 20% güzəşt tətbiq olsun. Deməli, miqdar sayısını əvvəlcə seçirəm if funksiyasında. Böyükdür işarəsini qoyuram. 10, böyükdür 10 olası olsa. Nə etsin? 0 tam 10-da 2-yə bərabər olsun güzəşt, yəni 20%. Əgər yanlışdırsa da, o zaman yenidən miqdar sayısını seçirəm. Böyükdür 5, yəni 5 dənə yuxarı olsa 0 tam 10-da 1, yəni 10% güzəşt. Bu da doğru olmasa 0% güzəşt olsun. OK. Bu sahəndə istəsək faiz formatına çevirə bilərik. Home, buradan faiz formatını aktivləşdirək və yenidən dataya qayıdaq. Qiymət və miqdarı özümüz yaza bilərik və məbləğin hesablanmasını əvvəlcə təyin edək. Məbləğin hesablanması necə aparılacaq? Bərabərdir. Qiymət vuraq, miqdar vuraq, vahiddən çıxırıq güzəşdə. Yəni, 100%-dən burada verilən faizi çıxırıq. İndi qiymət və miqdar müxtəlif məhsullar üzrə olacağına görə biz buna senari qura bilərik. Senari menedjer. Burada mövcud senarilər var, onları silin və özümüz yeni senarilər yaradaq. Add basıram. İlk senarinin adı olsun, ta ki, birinci məhsul. Birinci məhsulda senarimiz nə olsun? Demək, qiymət olsun 24 manat, miqdar olsun 3 dənə. Add verirəm, ikinci senariyə keçsəm. İkinci. OK düyməsini basıram və bunun qiymətini 18 manat, miqdarı isə 6 dənə olsun. Add düyməsini basıram, digəri. Məsələn,
üçüncü yazaq. Üçüncü yazdım. Okey. Və burada qiymət olsun 30 manat. Miqdar isə olsun 12 dənə. Və okey düyməsini basaq 3 dənə senariyə basaq. Gəlin birinci senariyə baxaq. Birinci senariyini seçib show düyməsini basırız və görürsünüz 24-dən 3 dənə götür. 0% güzəş tətbiq olunur. 72 manat məbləğ gəlir. İkinci senariyə baxaq. Show basırıq. 18 qiymət al. Dənə götür. 10% güzəş tətbiq olunur. 97.2 manat məbləğ alır. Üçüncü senariyini göstərək. 30 manatlıqdan 12 dənə götürüb 20% güzəş tətbiq olunur. 288 manat qiymət alınır. Beləliklə ssenari menecerin hansı işi gördüyünü biz görə bilirik. Amma bütövlükdə müxtəlif, yəni 20, 30, 50, 70, 110, 150 manat qiyməti olan və 1, 2, 3, 4, 5, 6, 15 dənə, yəni burada göstərilən miqdarlarda alınmış məhsullara, məhsullardan əldə olunan məbləğin nə qədər olacağını bir dəfəlik görmək istəyirsə də, o zaman belə bir iş görürük. A4 xanasını seçirəm və D2 xanasına istinad verirəm. Bundan sonra həmin diapazonu seçirəm və data table-ı seçirəm. Bundan sonra row input cell, yəni sətirdə olan verilənlər nəyi ifadə edir? Burada sətirdə olan verilənlər miqdarı ifadə edir. Ona görə də buradan seçirəm miqdarı. Column input cell, yəni bax bu sütunda olan verilənlər nəyi ifadə edir? Bunlar da qiyməti ifadə edir, onu seçirəm. Və OK düyməsini basmaqla bir dəfəyə bir məhsuldan burada göstərilən sayda alınanda həmin məhsulun qiymətini əsasən sonda ödəniləcək məbləğlərin siyahısını görmüş oluruq. Beləliklə bu əməliyyatı çox qısa müddətə rahatlıqla həyata keçirmək mümkün olur. Burada digər bir imkan isə goalsec imkanıdır. Goalsec imkanını belə göstərə bilərik. Bir dənə verilən daxil edirəm. Məsələn, 5, burada da 3 yazam. 5-in kubunu hesablayacaq bir funksiya gətirək. Formulas, məsələn, trig. Burada kubu hesablamaqdan power funksiyası. Number L4, power M4. OK və 125. İndi burada nə əməliyyat yerinə yetirəcəm? Bu hissədə deməli, what analizi istifadə edəcəm? Goalsec. Deməli, set cell 125 yazılan kanalı. Qiymətini 343 olması üçün by changing cell əsas nə qədər dəyişməlidir? 5-in yerində neçə olmalıdır? Yəni, neçənin kubu 343 edir? OK basmaqla görürsünüz ki, nəticə 7 aldıq və bu nəticəyə əsasən ilkin verilən argumenti hesablamaq imkanı verdi. Bundan sonra isə outline qrupu gəlir. Outline qrupundan ötürü birinci vərəqimizi seçəcəyik və burada nədir? Qruplaşdırma var və qruplaşdırmadan çıxartmaq əmri var. Məsələn, mən bu tələbələrin ad soyadı ilə ümumi balını görmək istəyirəm. Xarici dil informatika və məntiq üzrə balların gizlənməsini istəyirəm. Bundan ötürə həmin sahəni seçirəm. Qrup əmrindən istifadə edirəm. Bu halda yuxarıda gördüyünüz xüsusi hissə açılır və buradan minus əmrinin üzərində klikləməklə həmin sahələrin qruplaşmasını təmin edirəm. Belə qruplaşmanı sətir üzrə də aparmaq olur. Və qruplaşma ilə iş görməyin müsbət tərəfi ondan ibarətdir ki, biz ayrı-ayrı hissələrlə işləyəndə cədvəli yuxarısına, aşağısına doğru dəqiqə başı hərəkət eləməyimizə ehtiyac qalmır. Sadəcə olaraq lazım olan sahənin verilənlərini görsənən vəziyyətə gətiririk, lazım olmayanlar isə gizlənən vəziyyətə. Məsələn, belə götürək. Burada ITN-in qrupu olaraq Əli Baharı götürürəm, qruplaşdırıram və Aygünün qrupu olaraq Musa ilə Rəşidi götürürəm, qruplaşdırıram. Və gördüyünüz kimi hal-hazırda Aytən və Aygün qalmış olur. Bunların yerinə üst qrup da yarada bilərdim. Yəni, məsələn, Aytənin yuxarıda məsələn A qrupu, Aygünün yuxarıda B qrupu, A və B qrupları ilə ayrı-ayrılıqda işləməyi həyata keçirə bilərdim. Yəni, bu cür imkanlar Excel-də mövcuddur və istədiyimiz zaman burada qruplaşmanı ləğv etmək də mümkündür. Ondan ötürü sadəcə olaraq A qrup seçirsiniz və
əvvəlcə sahəni seçib, sonra an qrup seçirsiniz və həmin sahələr nə olmuş olur? Qruplaşmadan azad olunur. Sadəcə görünməyən sahələri göstərməkdən ötürü nə edə bilərsiniz? Demə, unhide seçə bilərsiniz. Beləliklə, sətirlər görünmüş vəziyyətə gələcək. Subtotal əmri var. Subtotal əmri əsasən, belə deyim, müəyyən eyni adlı məhsulların da ki, satışından əldə olunan məbləğləri toplamaq üçün falan istifadə oluna bilər. Bundan ötürü bir cədvəlimiz var idi. Orada gəlin işləyək. Məsələn, almanı 5 manada satmış, armudu 7 manada satmış, heyvanı 12 manada satmış, narı 4 manada. Bu 1 kilosun qiymət deyil də. Yəni, əldə etdiyimiz gəlirlərdir. Limon 15 manat, portağaldan 20 manat pul götürmüşük. Təzdən yazıram, alma, sonra armud, sonra nar, sonra limon, sonra alma, sonra heyvan. Bu şəkildə elədik. Alma burada 7, armud 2, nar 4, limon 3, alma 18, heyvan 5. Bu şəkildə elədik. Bundan sonra burada əvvəlcə sortlaşdırma əməliyyatı aparmalıyıq. Müəyyən düzüm aparmaq lazım olacaq üçün. Sort by column A, A to Z, əlifba sırasında bunlar düşsün. Insert, başlıq qoyaq, məhsul. Buradan isə məbləğ yazın. Məhsul və məbləğ. Bundan sonra subtotaldan istifadə edib, məhsul üzrə məbləğləri toplayacaq və yekun qiyməti verəcək. OK basırıq və diqqətli olun. Almanın totalı 30 manat, armuddan 9 manat, heyvadan 17 manat, limondan 18, nardan 8, portağaldan 20 məbləğ götürür və ümumi toplama məbləği isə 102 manata bərabər olur. Beləliklə gördüyünüz kimi data qrupunun əmrləri verilənlərlə işləmək üçün çox vacib və əvəz olunmaz əmrlərdir. Və dərsi burada yekunlaşdırmaq istəyirəm. Dinlədiyiniz üçün təşəkkür edirəm. Çox sağ olun. Növbəti dərslərdə görüşənədək. Hələlik.